Bakını dünyaya tanıdan hadisə. 1846-cı ildə dərinliyi cəmi 21 metr olan bu quyudan neft fontan. Xəzərdən çıxan xəzinə. Həmin o neft quyusu bax budur. Neftçilərin sadəcə olaraq birinci quyu adlandırdıqları 157 nömrəli quyudur. Neft daşlarında baş verən dramatik hadisələr. Dünyanın 8-ci möcüzəsi sayıla biləcək bu şəhər məhv olmaq təhlükəsi ilə üz-üzə qalmışdı. Tarix, zaman, sınaqlar və misli görünməyən qəhrəmanlıqlar. Yadındamı? Sabah saat 19:50-də ATV-də.